Günaydın, günaydın, günaydın. Neyse, saat neçədir? 10'dur deyəsən saat. Neyse, bugün yeni il şenliğimiz mi deyim, tədbirimiz mi deyim, nasıl bir şeyimiz var. Dırnaqdan geldim. Dırnaqlarıma bakın. Hələ saat çox tezdir. Dırnağa ancaq bu saatda boş yer var idi. Onca bugün yazıldım. Neyse, çoxdan da vlog çəkmirdim. Həmişə də bu sözü deyirəm. Amma həqiqətən çoxdan da vlog çəkmirdim. Neyse, ona görə bugün vlog çəkəcəyik. Yəqin ki, maraqlı olacaq. Hə, qırmızı donum var, onu geyinəcəm. Hə, qırmızı donum var, onu geyinəcəm. Bir dəfə geymişdim o donu, amma heç şəklim falan, heç bir şeyim yoxdur. Var elə belə də, yəni paylaşmamışdım. O don geyinəcəm, amma bilmirəm. Ayağıma nə geyinəcəm, üstümə nə geyinəcəm, saçımı, makyajımı falan heç nəyi bilmirəm. Hər şey çox spontane olacaq. Görək nə edəcəm, yenirik. Dress code da şey idi, Hollywood tərzi idi. Hə, video yarımcıq qaldı. Konsept şey idi, dress code daha doğrusu konsept əslində Hollywood tərzi idi. Qara, qırmızı, bir də qızılı rənglərdi konsept şey, dress code. Ama istediği rengi gelir. Neyse, ben kırmızı don giyeceğim. Neyse, ay gidip duş almalıyım arkadaşlar. Ama hava çok soyuqdur ve yağış yağacaqmış akşama kimi, bir de gece qar yağacaqmış. Siz bu videoya baxanda artık her şey olup bitmiş olacaq, ama neyse. Başka da heç nə. Hərəkiyəm bu qədər. Əllərim dondu. Evə qaçıram mən. Sonra bir şeyler falan eləyəndə çəkərəm. Yəqin ki, inşallah. Yadımdan çıxmasın. Bu qədər. Sağ olun. Salam dostlar. Neyse, bir daha salam. Üzümə kırmızı peeling eləmişəm. Üzüm qızarıb. Gərək nəmləndirici falan çəkim ki, biraz şey olsun. Keçəcək onsuz. Neyse. Silmişəm. Saçım sudur. Saçımı necə eləyim? Kamera. Saçımı necə eləyim bilmirəm. Özümə baxmadan danışa bilmirəm. Ama kamera buradadır. Neyse. Saçımı necə eləyim bilmirəm. Ya utqlatka elətdirəcəm, ya özüm vuracam, həmişəki kimi. Belə eləyirəm. Ya da ki, topuz falan belə yığacam da. Ya birinci səhvim ki, həmişə yığdım kimi yuxarısını yığım, elə olsun. Sonra dedim ki, həmişə elə yığıram. Amma topuz yığa bilərəm. Çünki keçən də topuz yığmışdım, hamı xoşuna gəlmişdi. Dedilər ki, yenə topuz yığ. Bax, kameraya baxa bilmirəm, bu tərəfə gözüm qarır, ya da özümə baxmalıyım. Neyse. Bunu çözeceğiz. Biraz boş danışmaq lazımdırsa eğer. Saçımı necə vururam, neyle vururam onu göstereyim size. Bununla vururam arkadaşlar. Urbandadır. 13-14 manat falan kesin bir şeydi. Sulu belə biraz nəm olan saçı. Birinci belə vururam, əlimə tuturam. Sonra belə əlimlə belə açıram belə bir iki saçımı. Sonra da belə eləyirəm. Sonra vurur. Ama ki bilmirəm. Normalde bundan burana çolka alırım. Çolka demək lazımdırsa. Yəni çolka kimi bir şeyim. Bu kısa saçım. Qəşəng durmur. Utqlatka eləsəm də donum çox sadədir. Ümumiyyətlə çox sadə görsəniz. Topuz yığmağa yoxlayacağım. Amma ki lakım falan yoxdur. Bir dənə şey var, vaksım var. Var amma ki birdən çox yağlı baş kimi görsənərəm. Bilmirəm. Salona mı gedim? Saat neçədir şu an bir dəqiq deyim sizə. 2 işləyir. Neynəməliyəm bilməm. Nəsə dırnaqlarım en azından qəşəng oldu. Öz təcili bir surətdə saçımla nə edəcəyim barədə bir şey fikirləşməliyəm. Sonra makyaj keçməliyəm. Saat 6'da çıxacağım evdən. Neyim sizə? Neyse, birinci kurulayım biraz. Salona geçsem salon beni qəbul eder mi? Etmez mi? Aklımda deli sorular. Neyse, biraz nemlendirici falan çekmişim. Yüzüm çok kızarıyor. Hep böyle yapıyorum işte, yüzümü yandırıyorum. Neyse.
bir şeyler düşünəcəyik. Arkada da balıqlarımız var. Tam şurada. Çık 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 çık. Neyse. Bir de burada güllerim var arkadaşlar. Neyse. Baxacağıq görək nə olur. Bir də ki sizlə saç ürünlərimi göstərim. Niyə belə bir ehtiyac hiss elədim bilmirəm. Günlük vloglarımı çəkim görəsəm. O qədər vaxtım olmur ki. Vaxtımı çəkəcəm. Çəkəcəm həqiqətən günlük vlogları başlayacağım. En azından həftədə bir dəfə bir vlog atacağım yəni. En azından bir həftəlik vlog çəkərəm yəni. Bu birinci məhsulumuz. Greenway-dəndir. Bu şeydə dolaşıqları açır. Məsələn, saçın dolaşıqdır. Saçına vurursan, 3-4 dəqiqə gözləyirsən, sonra darayırsan, yəni dolaşıq yoxdur deyib ki, saçını elə bir daramısan. Elə bir şey olur həqiqətən. Bu doğrulanıb, təsdiqlənib. Bu Urbanın şeyi. Bu nə üçündür? Saç gücləndiricidir, sağlıqlı uzamaya yardımcı falan belə bir şeylərdə dökülmə qarşıdır. Bir ara elə bir azalmışdı, düzənli istifadə edirdim. Tökülməyi, saçını tökülməyi. Sonra düzənli istifadə etməməyə başladım. Yenə saçım çox tökülür. Bunu təmiz saça falan vururlar. Yəni. Daha çox yaşlı saça vururlar. Mən də bir həftəlik şey falan vurmaya çalışıram. Bunu almışam. Morphous'un şeyi. Fön sütü. Isıdan koruyucudur diyor. Ama iyisi qəşəng. İyisi xoşuma gəlir. Isıdan koruyur mu, korunur mu onu bilmirəm. Yalan deyirəm. Ama iyisi qəşəngdir. Yəni, iyisinə görə alıb vura bilərsiniz. Bir saçımı əvvəl çox ütülürdüm. Hər gün ütülürdüm, yandırırdım. Ona görə saçlarımı kəstirdim. Artıq baxım eləməyə çalışıram. Güya ki, eləyirəm. Eləmirəm ama arada bir eləyirəm. Ona görə ısıdan koruyucu almışam. Hətta bunu da ona görə almışam ki, şey eləməyim. Radiatorun üstünə qoymuşam qızım. Bunu da almışdım ki, ütüləməyim, burum. Arada da bir buruq istifadə edeyim. Bunu da almışam ki, ütüləsəm, bunu vurum ki, şey olsun, vururum. Ama bilmirəm, ısıdan koruyur mu, korumur mu? Yəni, onu yalan deyərəm. Bir də TikTok'da gördüm. Bir dənə qız demişdi ki, necə güvənmişəmsə. Deyir ki, atam bundan istifadə edir. Keçər idi, indi saçı çıxır. Atam çox bəyənib, atam hər dəfə bunu alır. Mən dedim ki, kişilər, əgər alıb, keçər kişilər bunu istifadə edib saçı çıxıbsa, mənim kişilər çıxacaq. Düşündüm, aldım. Bu arada həqiqətən çox saç çıxır mı, çıxmır mı? Bu tərəfim var idi, bura. Bir dəqiqə, bax, tam olaraq şurası boş idi məndə. Buraya yox, hə. Bu tərəf tam belə boşalmışdı. Lazerdə yandırmışdılar. Saç çıxıb yəni. Belə ki, belə gəl, burası boş idi daha. Neyse, indi var saçım. İşə yarayır. Bu şeydi, losyonudur. Təmiz saça vururlar. Sesim niyə belə? Bu losyonudur. Təmiz saça vururlar, adı Radix'dir. Bu şeydi, yağdı. Həftədə 2 dəfə falan bundan şey eləyirdim. İndi eləmirəm. Kaş eləsəm. Bu da çox qəşəngdir. Bir də bunun şampunu var. O da qəşəngdir. Yəni, Trendyoldan almışam. Tək rəngdə satılır, 300'ə satılır. Alsam, yeni alaram. Şampununu yeni alaram, almaram mı bilmirəm. Bəlkə də alaram. Amma bu ikisini mütləq alaram yəni. Amma hiç istifadə eləmirəm. İstifadə eləsəm çox qəşəngdir. Nəysə, saçımı qurulayacağım. Sonra baxaq görək, niyə elərik, başımıza nə iş gəlir. Nəysə. Hamıdan soruşdum, hələ bir şey dedi. Axırda öz bildiyimi eləyəcəm. Neyəcəm? Saçımı qurulayım. Sonra biraz düzləşdirim. Sonra topuz yığmağa çalışacağım. Əgər topuz yığa bilməsəm, saçımın yuxarısını yıxacağım. Aşağısı qalacaq. Bunu eləyəcəm. Bəli. Saçımı qurulayım, sonra digər prosesləri sizə göstərirəm. Video çəkmirmişəm. Danışıram bayaqdan. Neysə, saçımı quruladım diblərini. Sonra bundan bir qutqatka kimi bir şey elədim. Və belə havalı durdu. Və danışırdım ki, şeydir. Çox qəşəng oldu saçım. Amma ki, belə getmək istəmirəm. Çox qəşəng oldu deyəndə biraz düzəltsək, elə-belə elədim də. Biraz düzəltsəm falan çox qəşəng olar. Qutqatka, belə havalı, qəşəng durur. Amma axşama kimi belə durmayacaq. Və nə deyəcəkdim? Gündəlik yəni belə eləyə bilərəm. Amma ki, gündəlik eləmək istəyəndə belə qəşəng olmur. Neysə. İndi şey deyəcəm. Topuz yığacağım.
Buradan belə. Burası da belə. Evet. Ha, buradaymış. Neyse. Ama bilmirəm. Necə yıxım? Çok qəşəng oldu belə. Yumuşaldı saçım. Ama ki neyim? Bəlkə heç topuz falan risk atmayayım. Normal yığdığım kimi belə yığım. Ha? Evet, sizden 5 şeyler niye fikirləşmirəm. Salona gələcəkdimsə, salona yazılardım, heç olmaz. Saçım zaten yani akşama kimi qəşəng durmayacaqdı. Bu çolkam ümumiyyətlə məni əsəb edir. Çolka da deyil. Necə yığım? Bəlkə şeyliyim. Baxın. Beləsini buradan belə alırlar içəri. Belə ıslaq görünümlü mü bir şey eləyim. Belə qalsın mı? Yəni də belə bir şey mi? İneyim. Tam böyle düzleştirim. Ama açık düz saklamak istemiyorum. Saat neçədir? 2 saat. 6 için vaxtım var bu arada. 4 saat vaxtım var. Neyse, bir şey de eləməyə çalışacağım. Eğer olmasa yapacak bir şey yoktu. Bir şey düz kuş eləyəcək. Yani temiz saça vaks falan, ne bileyim, neydi o, sprey, lak falan vurmaq istəmirəm yani. Xoşlamıram. Buna mecbur qalmaq heç qəşəng deyil. Ama neyse, bir şeyler eləyəcəm. Girim TikTok'a strik falan şeylerine baxım, görüm. Ne eləyə bilərəm, necə eləyə bilərəm. Ona baxım, ondan sonra bir qərar verim, görüm, nə eləmək olar. Saçımı topuz yığıram. Həmişə yığdığım kimi. Bu saç məni çox əsəbləşdirdi şu an. Niye böyle oldu? Neyse, ha. Birinci nə edəcəyik? Birinci quyruq yığacağıq belə. Tam buraları falan yığacağıq. Sonra bunu bunun üstüne yığacağıq. Sonra da bunu quyruğa eləyəcəyik. Topuzda burasını belə. İndi. Böyle bir zararım var. Yani ayırmak için bıraktı ama yapacak bir şey. Bu o kadar sinirime dokunuyor ki şu an. Neyse. Bundan da böyle lakçının bir efekt verebilirim. Ben birinci saçımı toparlamaya çalışıyorum. Aslında tələsmirəm. Ama yani saçım pis olacaksa tez pis olsun ki, sonra onu gedim yuyacam mı, ne yiyəcəmsə, salona mı gedəcəmsə, yani tez həll edə bilim. Ona görə biraz narahatam ki, yani birdən son anda pis olar, bəyənmərəm falan. Yani bir geri dönüşü olsun da. Anladınız mı arkadaşlar? Bunu mən həmişə necə eləyirəm? Birinci ilə belə yığıram, belə sıxıram. Sonra saçımı belə darayıram. Vlog çəkirəm arkadaşım. Reklam arası geldi. Niye? Siz de belə şirin iplərdən şərfiniz olsun istəyirsinizsə, mənə zakaz eləyə bilərsiniz. Təzə başlamısan? Evet. Şərf? Evet. Papaq da eləyə bilirəm. Yumşaq İstəyənlər deyil. yazsın. Mən şərflərdən. Parasıyla. Yaxşı neçəyirsən? Şimdi şu kadarlık neyse de 15-20 manat. Uzağı 20 manat, 15 manat. Mənə də. Böyle adamlar. Böyle Mənə neçə eləyirsən ki? Sənə 15 eləyirəm, başqalarına Ancaq 20. yumuşaq deyə. Arzu Ben civan bir- sən çürür. Bərbi şərfləri 10 manat arkadaşlar. Yaxşı, bir dəqiqə saç durun. Buna cavab verin, bu çox önəmlidir. Bəli Arzu xanım.
Yalan danışa gedirəm. Arxası necə oldu görəsən? Hə, bunu da indirəm. Birinci yığıram, sonra belə şey deyirəm. Sonra vaksla üstündən keçirəm. Düzəldirəm saçımı. Sonra rezin açıram, təzədən yığıram. Bununla da eləyə bilərik. Amma buna heç eləməmişəm. Saçı sərtləşdirir bu arada. Buranda da bəzi hissələri çox vururam. Bir neçə dəfə olub da belə lak kimi qalıb, quruyub qalıb. Bunu son anda istifadə edərik. İndi vaksı istifadə edəcəyik. Amma qorxuram ki, şey olar. İşıq pis görsən. Amma qorxuram ki, şey olar. Daha pis olar. Amma ki, bir şeylər eləyəcəyik. Birinci bu saçlarımı yığım. Bir neçə dəfə üstündən keçəcəm. Ki, qəşəng otursun. Saçımı tıqaladım deyə çox qəşəng yığıldı deyə. Yəni normalda oradan buradan çıxırdı saçım. Bu vaksın biz tərəfi pisiz nədir? İyisi sabun kimidir. Hə. Sən niyə mənə bunu soruşursan? Neyse zənc arası verdik. Saçımın üstündən bir də keçim. Yarıya kimi gəlmişdik. Əsəblərimə toxundular artıq. Neyse. Ne deyirdim? Hə, saçımı tıqalamışam deyə. Deyəsən burasını dedim artıq. Neyse. Fikrimi yayındırırlar. Hə, bunun pis tərəfi nədir? Sabun kimi iyi gəlir. Bir də ki, bəzən ağır şeylər saxlayır. Buralarında bir tık belə şey var. Bax. Bunun pis tərəfi, hə, sabun kimi iyi gəlir. Yəni, özümə belə gəlir də o iyi. Öncə rahatsız olurum. Ama yapacak bir şey yoktur. O gimnast kızların saçları yığılır ya. Ne kadar şey vururlar. Yani. Kaş öyle bir şeyim olsun. Ne değişik köpüğüm var. Lazım değil daha. Gel bir tane. Saçımın arkası çok yaxşıdır. Bir tane yığacağım gözdə. Vlog çəkirəm. Sansür. Yavaş dedim de. Mən də elə bir tükün üstünə elə bir sığal çəkirəm. Bir yapışdır da saçıma. Yapıştır da. Allah'ım kardeş katil olacağım. Yapıştır. Güzel. Havada qalıb, göydə qalıb. Eləyəmirəm də. O tərəf qopdu da, bu tərəf qopdu. Görmürəm deyə yalan demə. Cüzgü tutacaqdım ki, baxasan. Ne oldu? Sabun parçası qaldı. Ona görə eləmişdim. Təmizlədin? Mən. Yox. Nasıl yaptın? Çox qaldı. Şaka yapıyorsun. Ne kadar kaldı? Bak. Yok, bu tarafa tut da biraz. Anam görmüyor mu? Bak şu hissələr. Görsənmir düzüzlər. Buradan cüzgüdən görsənmir. Neyse daradım biraz ağırlığı getdi də. Getdi. Çabalıyorum. Kim? Neyse yaxşıdır. Tamam. Sen şəklini çəkin. Saçım dolaşıb. Gidiyorum, mənim sifarişim var. Getdi. Bilirsiniz dostlar, hamı mənə toxutdurur hər şeyi. Normal toxuma iplərlə də sifariş gəlib olmur. Hər şey gül, nə bilim, oyuncaq, papaq, şərf, pərcək, nə istəyirsiniz? Bu vloga reklam yerləşdirmək pullandı bilsən. Yox. Bu arada saçım biraz qəribə oldu ya. Arası. Sanki buraları çıxır kimidir. Açın təzən yığın. Hə. Neyse biraz canlanıq. Normalda şeye baxırdım əvvəllər. Avropa yakasına baxırdım. Neyse hazırlaşam falan. Hə. Sonra bitirdim onu. İndi keçmişəm şeye. Yalan dünyaya. Ona baxıram. Sakinləşmək falan. Nə bilim. Kino, dərslər falan. Dərsə nə idi? Yemək falan yeyəndə. Nə bilim.
bir şeylə məşğul olanda, otağı falan yığışdıranda, evi falan yığışdıranda ona şey deyirəm, baxıram. Amma indi mahnı qoyasım var, mahnı qoyacağam. Saçımı nətər edeyim, necə edeyim? Bunu normalde belə ayrırlar, belə yığırlar. Sonra belə vururlar. Birinci belə yoxlayım. Qəşəngdir, amma bu belə biz Tamam, hələ şey eləməmişəm də tax bir dənə. Taxa biləcəksən. Onu gördüm və gedir Aytazla. Hı. Aytaz arxaya döndü, Fatimə söz dedi. Mən də bunu gördüm, belə elədim. Aytaz, bu vlogger deyil. Hı. Aytaz da döndü mənə, belə dedi. Ay, hə, odur. Hı. Sonra biz buna belə baxırdıq yanımızdan keçəndə, döndü belə elədi. Salam. Biz də dedik, salam. Sonra getdi. Əjdər bəy Məscidini tanıyırsan? Yox. Hiç yardımcı olmursan ya, həqiqətən. Heç Bilmirəm də saç yığma, bilsəydim saçım belə mağrı saç olardı. Qabağı falan geçərdi, okeydi yəni. bəstət aldım insana bax, həqiqətən. Mağdur saç deyir. Hı? Yox, amma bilemiyorum. Sağ ol, bir daha çəkiyorum. Evet, indi də makiyajı başlayırıq. Tək mən başlayıram. Neyse, saçımdan əmin olmadım, bilmirəm. Hələ ki yaxşıdır, hələ ki. Ay, makiyaj şeylərim yoxdur. Qızılı böyle şey, sırğa taxmağı düşünüyorum ama elə bir sırğam bir dənə var ağımda. Amma ki, onu istəmirəm. Bəlkə onu taxaram, bilmirəm. Gümüşü belə sırğam var. Ne çok qəşəngdir, amma qırmızı ilə gümüş aksesuarlar taxmaq bilmirəm. Baxacağım, sonda qərar verəcəm. Sonda qərar verəcəm. Neyse, nə makiyajı geçeyim. Sonra nemlendirici vurum falan. Yok, gelin özüme nemlendirici vurum. Sonra bu şeyin hakkısını alıp şeyleri başımda qalıb, neyse. Dedim nemlendirici vurum. Sonra makiyajı geçecek. Nemlendirici seçtim. O Cosrx şey var ya, kapta. Snail özlü. İlbiz. O şey var. Bir de göz kremi var. Anti-age eye cream. Ya göz kremi bile vurulmur da yani. Anlamadım. Ya şu kız koymadım ya. Neler misin sen? Elimde yarı çırpar. Bunu ele bile vurdum. Aslında bu kadar çoktu ama yine de çok şey dedim. Çünkü hiç olmazsa makyajım süper olsun da yani. Benim elimde yarı çırpar. Gözümün üstüne de vurun. Ben de tarzını seçtim. Böyle yanıyorsa. Tarzını seçtim. Benimle yarışıyorlar. Ben de sen yapma, şov yapma. Nasıl gitsene. Bu arada ben her yere elim makyajı edirəm. Mesela gündəlik eləyəndə biraz daha az istifadə edirəm. Bir yere gələndə daha çok istifadə edirəm. Yani her yere eyni makyajla gedirəm mən.
Yəni özüm elədiyim makyajları nəzərdə tuturam. Bronzer falan da var ama istifadə edirik mi? Hayır. İstifadə edirik mi? Yox. Bugünə kimi elədiklərim heç yaxşı olmuyor. Tamam. Yəqin ki bu rəngini istifadə edərəm. Bunun ucuna daha temiz bir rəng keçsin. Yeni ilde biraz böyle şey olaq. Cıvıl cıvıl. Çok qəşəng oldu. Keşke kipriyim olardı. Kipriyi koyardım ama çok nazik oldu. Neyse. Başka bir fırçaya keçirik tezdən. İnşallah eyni üzrə edə bilərəm. Bura var ya, bura çok. Sizce? Abart da biraz. Çok abartmayayım daha. Kaş liner çekebilsem. Yoxuyum. Linerim yok, atmışım. Yok, atmamışım. O çoktan kuruyup. Kuruyor. Durma. Hiç elinde yok mu? Bu sen ne bakar mısın? Neçə il əvvəl. Yoxuyum liner. Benim için var. Bu rəng yaxşıdır indi belə. Yaxşıdır. Mədinə. Gəl. Neyse. Ona göre birinci gözüme çeşitler ki buralar falan şey olmasın. Şimdi yeniden buralarıma şey oldu. Kanal vururum. Çok kanal için apararım. Kabahat oldu. İnsan sevmişim. Bu sefer için yanarım. Bu dünyaya ihtiyaç. Neyse bunu böyle saklayıram bir neçə dəqiqə. Benim qaş sabitləyicim var idi. Çox ara-ara istifadə edirdim. Mesela yayda əridi. Su kimi oldu. Su kimi. Yəni çox pis oldu. Dəhşət. Su oldu yəni. Bir ara məşhur olan belə qabda şey var idi. Narıncı. J ilə başlayırdı. J deyildi. Jave olan. Bu deyildi yani. Başka bir. J ilə başlayan bir marka vardı. Bir ara məşhur trend. Ben de gördüm aldım. Oh da almıştım. Yoksa birinci gözümüzün şey. Neyse. Tuş vurdum. Hava çok da oldu. Ellik durmak lazımdır. Şekomdan da ellikler var. Almalı. Bunlar da var. Neyse bir şey var ama. Bunu bıraksam. Bu parıltılı bu arada. Bir tane kız vardı, influencer olmaz diyordu. Ne gösterirdi? Nasıl bir şey gösterirdi? Bereydi bu. Böyle gösterirdi. Komik değil. Bakın dostlar, böyle bir tint almışım. Pastelin dipçik tinti. Hem yanak içinde hem dadak içinde. Hem yanakta kadar pis durur. Yanakta ümumiyyətlə çok pis durur. Yayılmır. Dodaqda da yani çok qəribədir. Paramı geri verin. Neyse, karmaşık.
Berber kandaşlar Mədinəyə alıblar. Bak, dodaqlar. Zərlidir, zərli çəhrayıdır. Çox qəşəng. Ancaq yaxından baxanda bilinir. Amma çox qəşəng. Buna bir qırağayacaq ki, adını qırmızı pomada almalıyam. Bir də bunu bir dəfə də yoxlayayım. Bir dəfə də elə bil üstündən. Çünki qorsun yoxdur, bitib. Neyse, bu kadar. Makyajım belli oldu. Gelim giyineyim. Bunları falan ayrım götüreceğim çünkü. Çantamı da bilmiyorum ya. Nasıl çantamı götüreceğim, bilmiyorum. Bir karar vermem lazımdı. Neyse. Gelim giyineyim görüm. Deməli, kırmızı donun başına bir şeyler geldi. Onun için onu giyinebilmedim. Bu donu giydim. Bu donu da giymek istemedim. Başka bir don da olmadığı için ben çok bu donu giydim. Bu donu da niye giymek istemedim? Çünkü postum var bu donla. Neyse. Her şeyim cümüşüdü ama ayakkabım karadı. Belim ağrıdı. Ama kızılı detaylar var. Çok maalesef. Ama başka bir tane de kara ayakkabım var. O da tabağına çıktı. Neyse. O biri ayakkabımda et rengili ve bundan hiç yetmeyecekti. Ve çantamda kara kızıl detaylı olduğu için onu takmadım. Bunu taktım. Bu da anamın çantasıdır. Burasını hiç beğenmedim. Önce belə takacağım. Belə. Neyse. Yüzükler falan da takacağım. Bu sırtlantıcağım. Çünkü bence niye olmasın? Ve bence makyajım falan qəşəng oldu. Neyse sadece 5'ini yarısıdır. 1 saat falan çıkacağım. Ama bence qəşəng oldu. Ama ayakkabımı biraz kafama taktım. Neyse hiçbir şey olmaz. Saçımı arkadan biraz atsınlar, onu yıktım. Başka da buram da şeydi. Bunu belki götürüm. Ama kapağını tapa bilmirəm. Kapağını tapsam götürəcəm. Hara koyublar? Hara itiriblər? Ne yaptınız? Neyse. Dedim üzüyü falan taştırım. Hələ vaxtı var. Belki başka bir şeyler deneyərəm. Ama hiçbir don olmadı ve neyse. Hiç olmaz. Bundan ikinci bir postum olur. Arxalamışam ya bayağı. Biraz daha arxalayalım. Neyse. Görüşürüz. Şərfimizin son halı arkadaşlar. Bu bəbiş şərfidir. Ona göre bu kadar ensizdir. Yani böyüklər üçün bunun enli versiyasını toxuyuram. Ve böyle. Bəbiş belə dolanacaq. Bu işe hardan başladın? Necə başladın? Çox duyğulandırıcı bir hekayədir bu arada. Ona göre soruşdum. İlk dəfə mən bunu uşaqlar evi üçün toxumuşdum. Bəli. Amma papaq. Bəli. Bəli, yardım eləmişdik qrupumuzdan. Sonra dedim ki, mən bu işi görüm. Pul kazanım, pulumdan təzədən uşaq evinə gedim. Ona görə siz də gəlin, məndən alın. Yaxşı, bunu paylaşalım. Normalde paylaşma fikrim yok idi da bu xeyriyə işdirsə eləyərəm. Evet. Bəlkə alacaqsan da pulu yeyəcəksən, uşaqlar kömək eləməyəcəksən biz Olsa oradan bir də. biraz yiyəcəm, birazını saxlayacağım da. Yeməliyim axı biraz da. Yaxşı. Biraz dürüst bir insanım. Bilmem. O kadar da pis değil. Neyse güzeliz en azından güzelliğimiz kurtarır. Aynur gördük. Gördüğünüzde bir yolda çok karşılaşmıştık. Neyse gidirik. Sen neçədir? Məncə çox gözəlik. O büyük telefonumu götürmədim. Saat 17:29 dostlar. Bəli, yoldayıq, gedirik. Aynur daha qəşəng olub yoxsa mən? Yorumlara yazın zəhmət olmasın. Buradan da abunə olarsınız. Dırnaqlarımı kəsdirdim, nə olar? Dırnaqlarımdır. Ayşə məndən çox şit olduğunu deyir, amma məncə çox şit deyil qəşəng. Yo, birinci çox qəşəng görürsən də gözümə. Sonra hər gün Hər görürəm. gün görəndə mən də ürəm sıxılırdı. Nəysə, boş ver.
Neyse. Eşin oldu. Bence de. Gidelim. Bay bay. Bu niye bitti? Bitti öldü. Sonra içinde kaldı. Vlogum böyle şey oldu. Ben azmiyette işleyeyim bari. Fırsat olmadan. Olur. Biraz sohbetlerden bir yapalım. Senin için vlog seçiyorum. Ona Evet. bu da bir değmesi. Ben de eliye Yoksa tamam çağma gidelim. olmadan o mu geliyor? Ben bir şey hep sağlamadım ki biraz bakalım falan. Aslında ne yapalım? Çünkü ne demiş? Orada yüzmezse yaşarız yaşar.